Telegrama vurmuşam. Məni hədələyirlər, məni qorxudurlar ki, yani sən bu işdən çəkin, yani səni öldürərik. Sənin balları tutar. Sizdən xahiş edirəm. Mənim təhlükəsizliyimi təmin edəsin. Bərdar ağam polis şöbəsi bilmirəm, oğruya xidmət edir, yoxsa xalqa xidmət edir. Kanalımıza Bərdar rayon sakini Tofiq Ramazanov müraciət edərək bildirir ki, onun evindən qızıl zinət əşyaları və pul oğurlanıb. Oğurlardan biri tutulsa da nədənsə digərləri istintaqa cəlb edilmir. Əlavə edir ki, bu barədə Baş Prokuror Kamran Əliyevə müraciət edib qəbula düşmək istəsə də, onu bunun üçün təhdid ediblər və oğlunu tutacaqlarını bildiriblər. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video sujetdə. Mənim evimdən pul qızıllar oğurlanıb. Gedirəm Bərdə polis şöbəsinə. Mən şikayətimə baxmırlar. Məni təhqir eləyirlər. Mən Azərbaycan Respublikasının prokuroru Kamran Əliyevə şikayət vermişəm və onun qəbuluna düşmək istəyirəm. Ayın 16-sı. Mayın 16-sında qəbula gələcək. Onun qəbuluna düşmək üçün mən telegrama vurmuşam. Məni hədələyirlər. Məni qorxudurlar ki, yani sən bu işdən çəkin, yani səni öldürərik. Sənin balları tutar. Sizdən xahiş edirəm. Mənim təhlükəsizliyimi təmin edəsin. Bərdar ağam polis şöbəsi bilmirəm, oğruya xidmət edir, yoxsa xalqa xidmət edir. Həmişə gedirəm, mənə rüşvət edib gülürlər. Rəisin müavini Şahid Məmmədov, müstəntiq polis mayoru Elvin, polis kaptanı Dilsuz, hamısı məni hədələyir, mənim şikayətimə baxmış. Gedirəm, yazıram, kağıda ərzəni yazıb aparıram, tullürənə. Deyir, o iş bitdi, sənə heç çatası heç də bir iş şey yoxdur burada, ged otur yerində, özündə ged dinc otur, yani heçimdən də bura bak ki, maraqlanma. Oğrunu tutla birini, qalanını cinayətə cəlb eləmirlər, qızılı bilərəkdən alıb satanı gətirmirlər. O yanındakı qızı gətirmirlər, onunla hərəkət edən şoförü gətirmirlər, heç birini gətirmirlər, madə edirlər, yetişirlər onu. O oğrunun da arvadı gəlir deyir ki, mənim arxam böyükdür, qardaşlarım hamısı vəzifədir, yetişirlər o ilan. Mən bilmirəm indi bu ölkənin bura bakın, kimə xidmət edir bu polis şöbəsi. Mənim prezidentdən cənab İlham Əliyev cənablarından sizdən xahiş edirəm, mənə kömək edin. Daxilişlər naziri, Vilayət Heydəzov cənablarından sizdən xahiş edirəm, mənə kömək edin. Respublika prokuroru Kamran Əliyev cənabları, xahiş edirəm, Bərdəyə yanlarının 16 növbədə kənar məni qəbul edin. Mənim bir fikrimi çatdırım, görün bu niyə belədir, mənə niyə çatası bir şey yoxdur, mən niyə bunları hədələyim, niyə düşmən dedim, mənə gülürlər. Öz başına aldı, bu nə deməkdir, oğrunu məsuliyyətə cəlb eləmirlər. Oğrunu çöldən çölə bıraxdılar, getdi, oğru eləyəni tutmadılar, iş vermədilər, mənim pulumu batırdılar. İndi də mən məhkəməyə getmişəm, deyirəm bəs bu işini niyə belədim, məhkəmənin işçisi var, deyir ki, bıçağın yoxdur, geçirəm, bıçaqlar öldürdü ha. Bunlar özlərinə iş gəlir, mən bilmirəm kimə müraciət edir.